2015-ci ildə qəbul imtahanında istifadə olunmuş test variantları bitdi. Keçdik əvvəlki illər məzun olan şüarlı təhsil müəssisələrinin qəbul imtahanı 2016-cı il. Burada birinci qrupda loqaritma imtahanlar olmadığına görə ikinci qrupa keçirəm. İkinci qrupda 28 nömrəli misalımız vardır. 4 loqaritma 5 əsasdan 5 kök 5 ifadəsinin qiymətini hesablayın soruşur. Hesablayaq bunu. Deməli, fikir verin. 4 loqaritma 5 əsasdan 5 kök 5. Burada biz 4'ü geri qaytara bilərik. Onda bu da bərabər olur. Loqaritma 5 əsasdan açıq mötərizə 5 kök 5 üstü 4. Bu da bərabər olur. Fikir versəniz. Burada əslində 5'i 5'də 1 kimi də göstərə bilərəm. Ya da belə bu şəkildə də üstü 4 şəklini göstərə bilərik. Loqaritma 5 əsasdan 5 üstü 4 vurulsun. Burada kök 4, kök 2 ikinci dərəcədən var. Üstü 4 olduğuna görə bunlar silinir. 2 qalır yuxarıda və 5'in kvadratı qalır. Bu da bərabər olur. Loqaritma 5 əsasdan 5 üstü 4 ilə 5'in kvadratı 5 üstü 6 toplanılır üstlər. Və artıq bilirik ki 6 burada önə gəlir. Loqaritma 5 əsasdan 5 də 1'ə bərabərdir. Və sadəcə 6 cavabı qalmış olur. Misalımızın həlli, ifadənin qiyməti 6'dır. A variantı. Buna oxşar bir misal var. İkinci qrup ikinci variantında. O nisbətən bundan da sadədir. 38 nömrəli misaldır. 2 loqaritma 2 əsasdan 2 kök 2 ifadəsinin qiymətini hesablayın. Bunu özünüz eləyərsiniz. 2-ni geri qaytarırsınız. 2 kök 2-nin kvadratı şəklində 2-nin kvadratı 4. Kök 2-nin kvadratında da sadəcə 2 çıxır. Və orada misalın həllini tapacaqsınız. Biz keçirik növbəti misallarımızın həll üsullarını araşdırmağa. 3-cü qrup 1-ci variantda 30 nömrəli misalımız vardır burada. Loqaritma 3 əsasdan aç mötərizəsi loqaritma 6 əsasdan aç mötərizəsi loqaritma 2 əsasdan 64 bağlı mötərizələri ifadəsinin qiymətini hesablayın deyə soruşur. Buna oxşar misallar biz işləmişik. Mən artıq bir neçə dəfə qeyd eləmişəm ki, qəbula düşmüş suallar təkrarlanır. 1 ildən də ola bilər, 3 ildən bir də ola bilər. Ona görə mütləq bu sualları axıra kimi izləyin və evə verdiklərimi mütləq işləyin. Burada ilk növbədə bu hissədən başlayaq həllərini tapaq. Deməli, loqaritm 2 əsasdan 64. Biz bilirik ki, 2 üstü 0 1-ə bərabərdir. 2 üstü 1 2-yə bərabərdir. 2-nin kvadratı 4, 2-nin kubu 8, 2 üstü 4 8 vur 2, 16, 2 üstü 5, 16 vur 2, 32 və 2 üstü 6, 32 vur 2, 64-də bərabərdir. Eyni zamanda bu ardıcılıqla öyrənməlisiniz. 2 üstü 7 də 64 vur 2, 128-ə və bu formada 2 üstü 10-a kimi mütləq öyrənməlisiniz, bunu bilməlisiniz. Baxan kimi misalın cavabını tapmaq üçün. Biz deməli burada 64-də artıq 2 üstü 6 olduğunu bilirik. Deməli bu ifadənin cavabı 6-ya bərabərdir. Onu mən yazıram. Loqaritma 3 əsasdan, loqaritma 6 əsasdan bu ifadənin qiyməti 6 oldu. Və burada da gördüyünüz kimi 6 əsasdan 6 ilə 1-ə bərabərdir. Onda bu da bərabər olur. Loqaritma 3 əsasdan 1. Loqaritma 3 əsasdan 1 sıfıra bərabərdir. Çünki 3 üstü 0 1-ə bərabərdir. Eyni zamanda LG 1 olsa belə sıfıra bərabərdir. LN 1 olsa da sıfıra bərabərdir. 10 üstü 0 da 1-ə bərabərdir. Y üstü 0 da 1-ə bərabərdir. Burada 3 olmasa başqa bir ədədlər də olsa 1 varsa onda üstü 0 1-ə bərabərdir. Yəni cavabımız oldu 0 qiyməti. 0 qiymətdə varmı baxaq. Burada B variantında 0 cavabı var. İfadənin qiyməti ilə 0 oldu 30 nömrəli misalımızın. Bunu siz qeyd edin dəftərinizə. Keçirik 3-cü qrupdan növbəti loqaritma aid olan misalımıza. Loqaritma 3 əsasdan x bərabər loqaritma 3 əsasdan 45 çıxılsın. Loqaritma 3 əsasdan 9 tənliyini həll edin deyə soruşur. Gəlin indi bunun həllini yazaq.
Bu loqaritmaya aid sadə misal tipi sayılır. Çıxma olduqda bölmə idi. Ona görə yazıram loqaritma 3 əsasdan x bərabərdir. Loqaritma 3 əsasdan 45 bölünsün 9. 45-i 9-a böldükdə 5-ə bərabərdir. Onda əsaslar da eynidir. Həqiqətən çox sadə misaldır. Loqaritma 3 əsasdan x bərabər olur. Loqaritma 3 əsasdan 5-ə. Deməli, hər bir şey eynidir. X bərabər olur. Onda 5 cavabını almış oluruq. X bərabərdir 5. D variantıdır. 39 nömrəli misalımızın həlli. Bu 3-cü qrup 1-ci variantı aid olan misallar idi. Bunu qeyd edərsiniz dəftərinizə. Və növbəti buna oxşarlar olan 3-cü qrup 2-ci variantda bir 27 nömrəli misalımız var. Hal-hazırda yazdığım misala uyğundur. 24 çıxılsın 8. 24-ü 8-ə bölürük. Və növbəti loqaritma aid misal elə burada var. 2 əsasdan 32. Biz bayaq 2 üstü 5 32 bərabərliyi yazdıq. Deməli, burada loqaritma 5 əsasdan 5 olacaq. Onda 5 əsasdan 5 1-ə bərabərdir. Və bu ardıcılıqla davam edib misalı həll edirsiniz. Mütləq yazırsınız. Keçək növbəti 4-cü qrupda loqaritma aid olan misallara baxaq. Onların həll üsullarını araşdıraq. Deməli, 4-cü qrup 1-ci variantı ilə 1 nömrəli misalımız loqaritmaya aiddir. Bir nömrəli misal maraqlı misaldır. Bilirik ki, maraqlı misallar çətinliyinə görə biraz o birilərindən fərqlənir, daha çətin olur. Deməli, burada fx bərabər a loqaritmi 3 əsasdan x topla 9 funksiyasının qrafiki 27-15 nöqtəsindən keçir. Yəni, x-i 27, y-i 15-dir. Burada fx-in yerinə 15, x-in yerinə isə 27 yazıb həll eləyəsik tənliyi, oradan a-nı tapasıyıq. A-nı tapdıqdan sonra tənliyi yazacağıq və f9-u hesablayasıyıq. Deməli, x-in yerinə 9 yazasıq daha sonra. Hal-hazırda x-in yerinə 27, y-in yerinə 15 yazıb bu tənlikdə a-nın qiymətini tapmalıyıq. Deməli, 27-15 olduğuna görə 15 bərabərdir. A olur, a olduğu kimi qalır. Loqaritma 3 əsasdan x-in yerinə 27 yazırıq, üstəgəl 9. Onda burada 15 bərabər olur a. Loqaritma 3 əsasdan 27. 3 üstü neçə 27-yə bərabər? 3 üstü 3 27-yə bərabər. A vurulsun 3 olur onda. Topla 9. Vətənliyimizdə yerlər dəyişsək 3A topla 9 bərabərdir 15 yazsaq. 3A da bərabər olur 15 çıx 9. 3A bərabərdir 15-dən 9 çıxdıqda 6-ya bərabərdir. A da bərabər olur 6 bölünsün 3 və son olaraq A bərabərdir 2 qiymətini almış olduq. Bu, tənliyimizin həll üsuludur. Deməli, birinci növbədə nə edək? 15 y-in yerinə yazdıq, yəni fx-in yerinə, x-in yerinə 27 yazdıq və normal olaraq tənliyi həll elədik. 3 əsasdan 27, 3-ə bərabər də a vurulsun. 3 topla 9, 15 bərabər təbii ki. Və yerlər dəyişdim rahat olsun deyə 3a topla 9 bərabərdir 15 yazdım. Və buradan 3a bərabər 15 çıxılsın 9, 3a bərabər 6, a da bərabər 6 bölü 3, a bərabərdir 2 qiymətini almış olduq. A-nın qiyməti 2 olduqdan sonra aşağıda olan ifadəni silirəm. Amma siz mütləq dəftərinizə qeyd eləməlisiniz bunu və növbəti testi mən göstərəcəm. Siz onu özünüz evdə işləməlisiniz. Deməli, orada olur fx bərabərdir. A-nın qiymətini 2 tapdıq. 2 loqaritma 3 əsasdan x topla 9. Və bizdən soruşur ki, f9 nəyə bərabərdir? Onda x-in yerinə 9 yazırıq. 2 vurulsun, loqaritma 3 əsasdan 9 topla 9. Bu da bərabər olur. 2 vurulsun, loqaritma 3 əsasdan 9, 3-ün kvadratı 9-a bərabər olduğuna görə. 2, yəni kvadrat 2-ə bərabər, 2 vurulsun, 2 üstəgəl 9. Və burada 2 vurulsun, 2, 4, 4 üstəgəl 9 da 13 qiymətini almış olur. 13 cavabı var mı? Var. D variantı 13 cavabı yazılıbdır. Bunu oxşar 2-ci qrup, 4-cü qrup 2-ci variantda olacaq. Onu evə verəcəm. İndi baxıram burada loqaritmaya aid başqa bir misal var mı? Loqaritmaya aid, hə, burada var bir misal. Onu da hesablayaq, sonra evə verilən tapşırığı göstərəcəm. Loqaritma 3 əsasdan loqaritma 2 əsasdan LG aralığında vurma işarəsi var. 10 üstü 6x balı metodu bərabər bir tənliyini həll edin deyə soruşur. İndi hesablayaq bu misalımızı.
Deməli, bu testler 2006-cı ildə 4-cü gruplara düşmüş olan misallardır. Asan misallar deyil. Həqiqətən asan deyil. 4-cü grup səviyyəsində olan loqarifmə aid misallar deyil. Çətindir. Bu da əvvəl yazdığımdır. Deməli, burada loqarifmə 3 əsasdan əgər bərabər 1 olmasaydı buradan başlayıb həll edirdik. Amma bərabərdir 1 cavabını artıq verib bizə. Deməli, bu ifadənin qiyməti, baxın, bu ifadənin qiyməti 3 üstü 1'e bərabərdir deyir. Bütün bu ifadənin qiyməti 3 üstü 1'e bərabərdir. Onu yazıram. Logaritma 2 asistan LG 10 üstü 6 x bərabər olur 3 üstü 1'e. Burada 3 üstü 1 3'e bərabərdir. Onda fikir verin. İndi bu ifadə nəyə bərabər olur? Burada olan ifadə. LG 10 üstü 6 x beraber olur 2 üstü 3'e. Necə ki burada 3 üstü 1'e beraber oldu. Bu da 2 üstü 3'e beraber olur. LG 10 üstü 6 x beraberdir 2 üstü 3'e. 2 üstü 3 de 8'e beraberdir. Onda bu ifadenin özü de 10 üstü 6 x beraber olur. Burada 10 vardır. Elə deyil mi? LG'de yazılmayan 10 var. Burada 2 üstü 3 de 8'e beraberdir. Onda olur 10 üstü 8'e. İndi bakın. 10 üstü 6 var. 10 üstü 8 var. Bunlar ixtisar olunur. Qalır x beraberdir. Burada 1 olur. 10 üstü 2'ye. 10 üstü 2 de x beraberdir. Onun kvadratı 100. Cevabını almış olduk. Bunu da mütləq test dəftərinə köçürürsünüz. Ve buna oxşar növbəti misalları, həll üsullarını özünüz araşdırırsınız ve yazırsınız mütləq. Burada ev işiniz 4-cü grup 2-ci variantı aid olan 4 nömrəli misal vardır. Loqarifmi kəssən, vurulsun, loqarifmi kəssən, LG 10 üstü 6x bərabərdir 1 tənliyini həll edin. Bunu da bayaq yazdığım formada yazıb hesablayırsınız. Ve 6 nömrəli misalımız var. Funksiyanın grafiki 125-19 nöqtəsindən keçir. F25'i hesablayın deyir. Bu da fx beraber a loqarifmin 5 əsasından x topla 7 tənliyidir. Deməli bu hər ikisini evdə özünüz işləyirsiniz. Bunları oxşarlarda az əvvəl işlədim. Onlara baxıb işləyə bilərsiniz. Keçirik növbəti misallarımızın həll üsullarına. Deməli artıq gəldi çatdı. 2016-cı il qəbul imtahanı istifadə olmuş test variantları, amma cari ilin məzunları üçün ali təhsil müəssisələrinə qəbul imtahanı. Cari ilin məzunları üçün. Burada birinci grup birinci variantda loqarifmə aid misallara baxacağıq. Əgər loqarifmə aid misallar yoxdursa ikinci varianta keçəcəyik. Birinci, ikinci gruplarda loqarifmik funksiyalar və loqarifmik tənliklərə aid misallar olmadığına görə, üçüncü grupda loqarifmik funksiyalara aid olan bir misalımız var. Deməli, LG 125 üstəgəl LG 80 bölünsün. 2 LG 2 üstəgəl LG 25 ifadəsini sadələşdirin deyə belə bir sualımız var. Misalların həllində çalışıram ki, sadə üsul ilə izah edin. Eyni zamanda sürətli şəkildə biz misalın cavabını tapa bilək. Burada görürsünüz ki, toplama işarəsi var. Toplama olanda vurmaya çevrilirdi. Deməli, LG 125 topla LG 80 olacaq. LG 125 vurulsun 80 bölünsün. Burada 2'ni geri qaytarsaq 2'nin kvadratı 4'e beraberdir. Ve toplama olduğuna göre bu da vurmaya çevrilir. Deməli LG 4 vurulsun 25. Bu da beraberdir. 125'i biz 8'e vurduqda 1000 eləyir. 80 olduğuna göre 1 sıfırda yazırıq. 10.000 LG 10.000 bölünsün. LG 4 vur 25. 100. LG 100. Burada çıxma olsaydı bölməyə keçə bilərdi. Toplama olsa vurmaya keçə bilərdi. Amma burada bölmə işarəsi olduğuna göre heç bir əməliyyat yerinə yetirmək mümkün deyil. Sadəcə olaraq burada LG 10.000 hesablayırıq. Neçə olur? LG 100 hesablayırıq. İndeksinə bilirik 10 var. 10 üstü neçə? 10.000'ə bərabərdir. Bu da beraber olur. 10 üstü tabi ki 4 bu ifadeye beraber de. Ama böyle de gösterebilirim. Daha aydın olsun diye. 10 üstü 4 bölünsün. LG 100 de LG 10'un kvadratıdır.
Yani dörtler burak kabağa geçir, ikiler de kabağa gelir. Onda cevabımız oldu. 4 elge, elge onlar gelir onsuzdaki. 4 bölünsün 2. 4 bölü 2 de 2'ye beraber oldu. Bunu evvelki derslerinin birinde ben izah etmişim. 10 üstü neçe varsa, mesela 10 üstü 5. Bu beraber 1'den sonra 5'ten 0. 100 mine. 6 olsa 6 0. 16 olsa 16 0. Üstü neçe varsa o gelir. Şimdi burada neçe 0 var? 1, 2, 3, 4 0. Ona göre 4 bölünsün. 2 0 olduğunu 2 yazabilirim. 4 bölü 2 2'ye beraberdir. Daha buna bir de gitmeye ihtiyaç yoktur. Bunu test defterine götürürsünüz. Buna okşar olan misalı indi göstereceğim. Size onu evde işlersiniz. Ele iler olur ki logaritma çok misallar düşür. Ele iler olur ki az misal düşür. Burada üçüncü grup İkinci variantta logaritmaya ait olan indi işlediğim misala okşar olan misal var. O da burada. İyice görmüştüm onu. Girdim. Ha, burada. 38 nömrəli misal. Hal-hazırda işlediğim testə uyğun ev vereceğim misal burada 38 nömrəli misaldır. Bunu evde işlersiniz. Deməli LG 40 üstəgə LG 250 bölünsün LG 4 üstəgə 2 LG 5. Deməli burada 2 geri qaytar, 2-ni geri qaytar 5-in kvadratı kimi yazırıq. Toplam olduğuna göre 40-250'ye vururuq. Burada toplam olduğuna göre 4'ü 5'in kvadratı yani 25'e vururuq. Alınan cevabları da indi yazdığımız formada hesablayırıq. Deməli 4 x 25 100 eləyir. 40'da da 1 0 var, 250'de de 1 0 var. 100'ün yanına 2 0 yazırıq. Burada da 4 vur 25 de 100 eləyəcək. O formada hesablayırsınız. Ev işiniz olacak o. Geçirəm növbəti misallara. Burada 14 nömrəli misalımız var. LG 4x çıxılsın. 3 bərabər 0 tənliyini həll edin. Buna oxşar misal işləmişdim. Sizə artıq mən demişəm ki, imtahana düşmüş suallar təkrar düşür. Yəni 2015-ci ildə, 2013-cü ildə bu sual düşüb, yenidən 2016'da düşübdü. Bunun bu ildə düşmə ihtimalı çox yüksəkdir. Deməli 14 nömrəli misalda LG indeksində 10 var. 4x çıx 3 bərabərdir. 10 üstü 0'a bərabərdir. Bayaq da qeyd eləmişdim. 10 üstü 0 1'e bərabər. Bu ifadənin cavabı 1 olmalıdır. 4x çıxılsın 3 bərabərdir. 10 üstü 0 1. 4x de bərabər olur burada. 1 topla 3. 3'ü sağa geçireceğim. Onda 4x beraber olur. 4 x de beraberdir. 4 bölsün 4. 1 cevabını almış oldu. 1 İsmail 2'ni de yazırıq. Deməli bir cevap var mı? Var. B variantı. Buna oxşar bir misal 4. grup 2. variantda olmalıdır. Onu da elə verəcəm. 4. grup 2. variantda 3 nömrəli misalımız var. LG 3x çıxılsın 2 bərabər 0 tənliyini həll edin. Orada da 3x çıxılsın 2 bərabər 10 üstü 0 yazıb misalımızı həll edirsiniz. Biz bununla da 2016-cı ildə qəbulda istifadə olunmuş test nümunələrində loqarifmaya aid olan bütün test nümunələrinə baxdıq. Bir daha qeyd edirəm, bizim baxdığımız testlər loqarifmik funksiyalara və loqarifmik tənliklərə aid idi. Loqarifmik bərabərsizlikləri başqa bir mövzuda çəkəcəm. Sizlerin her birinizden xahiş edirəm, kanala abunə olmamışsa abunə olmağı, videolarımızı bəyənməyi və suallarınız olarsa mütləq bildirməyi unutmayın. Növbəti dərslərdə görüşmək ümidi ilə hər birinizdən sağollaşıram. Sağ olun, Allah'a emanet olun.